Polşada keçirilən güləş üzrə Avropa çempionatında qazandığımız yeganə qızılın sahibi, qadınlardan ibarət millimiz vətənə qayıdıb. Bütün rəqiblərini üstələyərək baş mükafata yerlənən Maria Stadnik bununla da 8-ci dəfə qitənin ən güclüsü adını qazanıb. Avropa çempionatı bizim üçün olimpiyadaya hazırlık karakteri daşıyırdı. Əsas hədəfimiz də məhz olimpiya oyunlarıdır. Nəticəmdən razıyam. Bundan sonra isə ancaq irəliyə baxacağıq. Bu mənim 8-ci Avropa çempionluğumdur. Hərəsinin öz xatirəsi var. Çünki hər bir medal vacibdir və dəyərlidir. Bir neçə biz tədbir məşq toplanışlarını keçdik və axırıncı tədbir məşq toplanışına bizə Amerika'dan gələn mütəxəssis fiziki hazırlıq, o da bizə dayaq oldu, kömək oldu və bugünkü gündə biz Avropa çempionatına qatışdıq və demək olmazdı ki, rahatlıqla, amma o qədər da çətin olmadı. Maria Stadnik 8-ci dəfə Avropa çempionu oldu, bizim Azərbaycana yenə də qızıl medalla həmişə kimi qayıtdı və bizi, xalqımızı, azərkeşlərini sevindirdi.